Cətidfət bəy, bu ə, Sovetlər Birliyi dağılandan ə, Rusiyanın hədəfi postsovət məkanında olan bütün respublikaları yenidən gələcəkdə bir ittifaqda birləşdirmə uğrunda mübarizədir. Özə əvvəlcə kimi yox, müstəqil dövlətlər kimi yox, Rusiyanın öz bayrağı altında. Yox, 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 yox. Əksinə daha bir az e, respublikalara geniş səlahiyyətlər verməklə ə qayə unitar təfəkkür təbii ki heç Rusiyada özünü doğrultmur. Bu bir respublikalarda da təbii ki dünyanın açıldığı dünyaya bütün dövlətlərin dünyaya açıldığı bir. Yəni, Avropa Birliyi kimi mümkünsüz. Təbii ki bir ittifaq halında daha çox yerli respublikalara səlahiyyət vermənlə amma təsir Moskvanın təsiri altında bir ittifaqdan üçün gəlirdi. E, yox, əlbəttə məndə qamorf dəc bir funksiya yerin yetirmir. Amma MDB də ona yönəlmişdi ki, bu ittifaqı mərhələlər və mərhələləri gələcəkdə keçərləşdirsinlər. Bu gün e, belə bir ittifaqı sazişi e, Rusiya və Belarusiyanın iki dövlətinin imzalaması Rusiyanın iflası kimi qiymətləndirilməli idi ki, daha çox on, ən azı bir 10 respublika olmalı olduğu halda iki dövlət bu sazişi imzalayırsa Rusiyanın son 30 ildə apardığı siyasətin iflasa uğraması kimi dəyərləndirilməlidir və təbii ki, dəyişik Sovetlər Birliyi Qarbaçovun adından bağlanır ki, yenidən qurma Sovetlər Birliyini dağıtmğa gətirdi. Mən hesab edirəm ki, güclü Rusiya uğrunda mübarizə aparan Putin Rusiyanın hüquqlarını məhdudlaşdırmasına yönəlik bir siyasətin mərhlifidir. Rusiyanı bu gün dünya dövlətlərindən qonşu dövlətlərdən təcir edənə qarşı qoyandır. Məs, e, dəyər ki, e, Putin özüdür. E, Bijesinskinin hələ bir gözəl bir sözü var idi. Deyirdi ki, e, Rusiyanı dağıtmağın yolu Ukrayna ilə Rusiyan arasında düşmənçiliyin yaranmasından keçir. Əgər bu gün Rusiy Ukraynanı e, Rusiyaya qarşı qoyan və Ukraynada işğaççılıq siyasəti yuritməklə Ukrayna və Rusiya dövlətlərinin düşmənçiliyinə Nail olan Putin demərlə Rusiyanın dağılmasının əsasını qoyan liderdi. E və, və eyni zamanda Qazaxstana deyəndə ki, sizin dövlətçilik ənənəniz yoxdur yes. və biz sizə bağış eləmişik deyən e, Putindən sonra Nəzarbayev rəhbərliyində Qazaxıstanda bir dövlətçilik uğrunda mücadilə başladı və nəticədə bu siyasət e, Astana'nı Moskvaya qarşı qoya bildisə, deməli e, Rusiya ə bütün siyasətinin artıq məqsəd və hədəflərini dövlət olaraq ududmuşdur. Görünür udan Putindir. Rusiya dövlətinin xeyrinə deyil, təmsil olunduğu maraqlı qüvvələrin xeyrinə və görünür ki, bu baxımdan da biz əksinə Putinin bu cürə siyasət aparmağında ona öz təşəkkürümüzü bildirməliyik. Bu gün sazişin baş tutmamasında biz Putinə təşəkkür eləməliyik ki, bu saziş elə baş tutmamasında siz rol oynayın. Vaqfaliyyədə Qozə Kipri Türkiyə Respublikasında Türklər referendumu hətdidilər. Yunan Kipr əhalisi bu referendumda yox dedi və nəticədə Türk dünyasına yeni bir cümhuriyyətin, əbədi bir cümhuriyyətin qazanmasına xidmət etmiş oldular. Bəzən düşmənlərimiz bizə xidmət edir. Bu gün də Putin bizə və Türk dünyasına xidmət edir. Bu baxımdan da Rusiyanın əgər Slaviyan birliyi Rusiya üçün artıq məhv, dağılmışdırsa, yoxdursa, digər cümhuriyyətlərlə də Rusiyanın birlik məsələsi, ittifaq məsələsi qətiyyən mümkün deyil. Bu niyyətləri ortaya daxacaqlarsa, daha çox dağılmağa gedəcəklər. Digər tərəfdən mən hesab edirəm ki, təbii ki, Azərbaycan və Rusiya ee və Türkiyə, Belarusiya və digər respublikaları ee müqayisə etmək, Türkiyə-Azərbaycan münasibətində Rusiya-Belarusiya məsələsində buqaları bunları müqayisə etmək yanlışdır. Bu gün ee Rusiya əhalisinin 80-i, ee yüzdə bəlkə də 90-ı ee Rusiya-Belarus ittifaqının nə lehidir, çünki Rusya mono milləti deyil ki, ya Rus millətinin dövləti deyil ki, orada olan millətlərin 70-i türk mənşəlidir və o müslmandır. Onlar təbii ki, belə bir avtoritar və digər onların milli maraqlarına xidmət eləmirən bir ittifaqın içində olmağını istəməzlər. Amma bu gün Azərbaycan və Türkiyə dövlətlərinin yüksək səviyyədə birliyi tam baş verməsə də, Azərbaycan əhalisi ilə, insanınınla, insanlarınla Türkiyə əhalisə arasında artıq birlik baş vermişdir. Yüzdə 90 Azərbaycan, 90-a yaxın Türkiyə əhalisi Azərbaycan və Türkiyə birliyinin artıq həlsinə cavab verib və bir arada olmasını istəyən bir toplumuq və təbii ki bizlə Türkiyə ilə Azərbaycan arasında Qulam Hüseyn bəy demişcən ortaq dəyərlərimizin Ortaq qurum və quruluşlarımızın yaranması və Şuşa bəyanatması ilə özəlliklə gələn içəriy boş olan hüquq müstəvisində sazişləri və anlaşmaların gündəm olması vacib məsələdir. Biz hərbi tək sahə həmin bəyanatma tək hərbi bizim birliyimizi hədəfləmir. Eyni zamanda Türkiyə-Azərbaycan arasında iq iqtisadi, siyasi maraqlarımızın da ortaqlaşmasına xidmət edir. Kimlə deyirsən, hərbi maraqlar ortaqlaşarsa, orada siyasi və iqtisadi maraqların ortaqlaşmaması mümkünsüzdür. Çünki hərbi sənayədə bizim hərbi sahədə biz əməkdaşlıq edib ortaq əskəri birliklər quracağıqsa, ortaq ortaq sənayə gündəmə gələcək hərbi sənayədən söhbət gedir və digər quru, yan quruluşlar gündəmə olacaq. Ticarət əlaqələrimiz genişləndikcə gömrük məsələləri gündəmə gələcək. Orda olan insanların burada işləmək e, imkanları böyüdükcə, bizim Türkiyədə işləmək insanlarımızın işləmək e, imkanları böyüdükcə artıq e, o insanlara yaşayıb, yaratmaq istəmək hüququ veriləcək. Bunlar əslində zamanla öz-özünə həll olunan məsələlərdir və mən hesab edirəm ki, tutulan yol Hədəf və məqsəd olduqca doğrudur. Azərbaycan və Türkiyənin seçici strateji e, niyyət e, dünya dövlətlərində, bölgə e, dövlətlərində maraqlarına xidmət edir. Azərbaycan və Türkiyənin ortaq hədəfləri Orta Döğünü, Cənub Qafqazı terrorizmdən və uyuşdurucu istehsalından, tranzitindən, dağıntılardan və insan e, ə bu köçünündən xilasetdən bir siyasətdir. Bu siyasət mən hesab edirəm ki Rusiyanın da insanlar üçün böyük bir gələcək vədidir və bu siyasətdə biz dövlət siyasəti ilə millətimizin arasında olan anlaşılmazlıqların aradan götürülməsi uğrunda mübarizə aparmalıyıq. Ölkəmizdə sosial iqtisadi əlaqələrin genişlənməsinə və orada o problemlərin çözülməsinə geniş yer ayırmalıyıq və bir də Azərbaycanı Rusiyanın, Tehranın, Amerikanın, ə, Macron Fransasının ayaqlarına aparan bütün ə, uzantılar Azərbaycanda kəsilməlidir. Belə mən təşəkkür edirəm.